Qədim dövrlərdə vaxtı zamanı ölçmək üçün müxtəlif üsullardan istifadə olunub. Belə üsullardan birincisi günəş işığı ilə vaxtın ölçülməsi olub. İlk günəş saatını Misirlilər kəşf edib. Bundan sonra qum saatı, su saatı və s. formalaşaraq müasir saatlara qədər gəlib çıxmışdır. Saatların dəqiqliyini tənzimləyən, zahiri gözəlliyini bizə bəxş edən isə saatsazlardır. Zamanı vaxtı düzgün dəyərləndirən insanlar üçün hər dəqiqə, hər saniyə çox önəmlidir. Bu sarıdan saatlar bizə artıq yanımızdan ayırmayacağımız doğma bir əşyaya çevrilmişdi. Saatlardan danışacağıq. Bu barədə bizimlə həmsöhbət olacaq məşhur saatsaz Hacı dayı. Əqrəbi qabağa, saniyə dala, işləyən saatı bağlasan qola. Belə saat düzəldərimiz kim ola? Usta varsa o da ancaq hacıdır. Saatsazlıq peşəsi qədim peşədir. Saatsazlıq peşəsi gözəl peşədir. Mən də bu peşəni, bu sənəti çalışıram ki, övladıma və yaxud yəni bu sənəti sevən insanlara öyrədim. Adi bateriyanı dəyişmək üçün yəni söndürməlisən, keçib işi görüb təzədən qoşmalısın. Çox saat sxeması yanmasın, abotkası yanmasın. Dünyada nə tapılmayan qayış varsa onu özüm düzəldirəm. Azərbaycanda bu peşə keçmişdən indiyə qədər yayılaraq məşhur ustalar tərəfindən gənc nəslə ötürülüb. Hazırda peşəkar saatsazlar bu çətin və məsuliyyətli sənəti yaşadırlar. Heç bir sənətin pisi yoxdur, sənətkarın pisi olur. Mən bu sənəti sevmişəm və bu sənətin dalınca getmişəm. Səbirsiz insan bu işi işləyə bilməz. İnsanda səbir olmalıdır, sənətə məhəbbət olmalıdır. Hər ötən dəqiqələr ömürdən gedir. Ona görə vaxtı boşa keçirməmək, zamanı düzgün qiymətləndirib ondan faydalanmaq daha məqsədə uyğundur. Vaxtınız xeyir. Elay Xasıyev, Cəmil Şirinbəyli, Zaur Haşimov, Səhər Çağı.